Salam, xərc verilişinə baxırsınız. Bu il Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev saxta əlilliyi olan şəxslərdən danışmışdı. Bildirmişdi ki, araşdırmalar aparılan dövrdə 17 mindən çox saxta əlillik, 90 minə yaxın pensiya işi ləğv edilib. Amma bu proses hələ də bitməyib, davam edir. Aylardır davam edən araşdırmada əlilliyə görə bütün pensiya alanların müavinəti dayandırılıb. Bu da öz növbəsində insanları çətin vəziyyətə salıb. Bugün kəsilən pensiyalardan, müavinətin kəsildiyi dövrdə insanların təminatından, kəsilən pensiyalara görə büdcəyə əlavə olan gəlirdən danışırıq. 2018-ci ilin əvvəlindən 2021-ci ilin 10-cu ayına qədər 211.151 nəfərin pensiyası kəsilib. Hesablama Palatasının rəqəmlərinə görə 2018-ci ildə 53.019 nəfərin pensiyası kəsilməklə büdcəyə 25 milyon manat qənaət edilib. 2019-cu ildə 54.981 nəfərin pensiyası kəsilib və büdcəyə 133 milyon manat qənaət edilib. 2020-ci ildə 62.369 nəfərin pensiyası kəsilməklə büdcəyə 246 milyon manat qənaət olunub. 2021-ci ilin ilk 10 ayında isə 40.782 nəfərin pensiyası kəsilib. Bununla da ümumilikdə 500 milyon manat məbləğində büdcəyə qənaət olub. Əvvəllər bu 500 milyon manat təxminən 211.151 nəfər arasında bölüşdürülürdü. Orta hesabla hər adam alında ayda 200 manat, ildə isə 2400 manat vəsait düşürdü. Həmin adamlar ildə vəsaitləri almaqdan məhrum olublar. Burada bir sıra suallar yarar. Əvvəla bu pensiyaların nə qədər saxta olması sual doğurur. Birincisi, bununla bağlı gedən proseslər şəffaf deyil. Yəni, bu pensiyaların hər bir haqqında qərarı məhkəmə verməyibdir. Maraqlı tərəf olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müfəttişləri, hansı ki bir vaxtlar saxta pensiya adı ilə pensiyaları satan şəxslər idi də, saxta pensiyalar adı ilə pensiyaları kəsən şəxslərə çeviriblər. Yəni bu baxımdan bunun şəffaf olmaması, hesabatlı olmaması ümumiyyətlə bu qədər saxta pensiyanın mövcudluğunda sual yaradır. Mən inkar etmirəm Azərbaycanda saxta pensiyalar olub, kimsə inəyini satıb, kimsə qoyunlarını satıb gedib verib, sosial müfəttişə özünə pensiya kəsdirib, ünvanı sosial yazdırıb və yaxud da özünün məşğul proqramına daxil olub. Yəni belə hallar kifayət qədər olub. Amma bütün bunlarla yanaşı haqqı olan, yəni pensiya almaq üçün bütün sənədləri, bütün belə deyək ki, göstəriciləri uyğun gələn adamlar da kənarda qalıblar. O cümlədən əlillik dərəcəsini əldə etmək üçün göstəriciləri normal olan adamlar bu prosesdə bəhrələnə bilməyiblər. Yəni ki, onların əlillik dərəcəsi verilməyibdir və ya da verilən əlillik dərəcəsi onlara sağlamlıq ilə adekvat olmayıb. İkinci dərəcəli əlillər üçüncü dərəcə verilibdir, birinci dərəcəli əlillər ikinci dərəcə verilibdir və bununla da çalışıblar ki, daha çox qənaət etsinlər. Yəni burada konkret olaraq İcra Hakimiyyəti orqanı kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əsas məqsədi olurdu ki, dövlət büdcəsinə qənaət etsin, nə yoldan olursa olsun, qənaət etsin, sonra bu qənaət məbləği barəsində prezidenti məlumatlandırsın və bununla da belə deyək ki, öz vəzifə kürsüsünü, öz pozisiyasını qorusun, saxlasın və möhkəmləndirsin. Əlillik pensiyasına gəldikdə ötən ilin sonlarından bəri 23 min şəxsə əlillik pensiyasının ödənilməsi dayandırılıb. İqtisadçılar deyir ki, müavinəti dayandırılanların saxta pensiya alması hələ sübut olunmayıb. Araşdırma dövründə müavinət almayan bu insanlar çətin vəziyyətə düşüblər. Bugün ikinci bir sualından ibarətdir ki, yaxşı bu 211.151 nəfəri bu yeganə gəlir mənbəyi olan pensiyalardan və yaxud da əlilliyə görə müavinətdən kəsirsinizsə, və sonda hansı sosial proqramlar çərçivəsində onların ehtiyacları ödənilir? Bugün onların hansı hissəsi ünvanlı sosial yardım proqramında iştirak edir? Hansı hissəsi bugünləri onların məşğulluq proqramında iştirak edir? Hansı hissəsi hətta əmək qabiliyyətli olduğuna görə, ancaq iş tapmadığına görə işsizlikdən sığorta haqqı alır? Yəni bu suallarda birbaşa ünvanlanmalıdır Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təsir olsun ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi belə sualları cavablandırmır. Sadəcə olaraq bu rəqəm ətrafında manipulyasiya ilə məşğuldur. Digər bir tərəfdən, əgər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi iddia edirsə, bu qədər saxta pensiyalar olursa və eyni adamlar yenə həmin işdə çalışırsa, həmin fəsirə davam edirlərsə, 5-10 adam həbs olunursa buna görə, halbuki miqyasından göründüyünə görə 211.151 nəfərə saxta pensiya kəsmək bu mütəşəkkil cinayətkarlıqdır. Yəni burada kütləvi iştirakçılıq var. Və o deməkdir ki, burada cinayəti, onların məsuliyyəti cəlb edilməyən kifayət qədər adamlar yenə də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sistemində çalışırlar. İndi kim təminat verə bilər ki, həmin adamlar bundan sonra
müraciət edənlərə belə də ki, saxta pensiya satmayacaqlar və yaxud da gerçək pensiya haqqı olanlara pensiya verir, pul verməsə pensiya verəcəklər. Əlillik təyinatı üçün yenidən müraciət edənlər arasında təxminən 16 min şəxs barəsində ya reabilitasiya olması, ya da xəstəlik durumlarının əlillik qrupu təyinatına əsas sayılmadığı qənaətinə gəlinib. Bu deməkdir ki, ötən il hər 100 əlildən təxminən 3-ünün əlillik dərəcəsi ləğv edilib. Nazirliyin açıqlamasında bu da qeyd olunub ki, ləğv edilən əlillik dərəcələri büdcəyə ildə 101 milyon manat qənaət etmə imkanı qazandıracaq. Digər tərəfdən isə əlillik üçün yenidən müraciət edənlərin cavabı çox uzun müddətə çıxır. Əslində qanunvericiliyi ilə 10 gün müddətində cavab verməlidirlər. Yəni burada bir qanun pozuntusu da baş verir. Təyin etmə bir mərhələ, ikinci mərhələdə yəni artıq çeklərin özlərinin qərarı qəbul etməsi prosedurlarının pozulması müşahidə olunur. Yəni 10 gün ərzində ən pis halda bunu yəni müəyyənləşdirmək mümkün olmadığı halda 30 günə qədər artıra bilərlər, 32 günə qədər artırıla bilərlər. Amma müraciətlərdən bəlli olur ki, bəzi hallarda 3 ay, 4 ay yəni əvvəl komissiyadan keçmiş insanlara cavablar gəlməyibdir. Cavablar verilməyibdir. Bu da biz əvvəlcədən də qeyd etdiyimiz kimi sistemin özünün, sosial təminat sisteminin özünün artıq bir çatlar verməsinə gətirib çıxardır. Yəni insanlar, hansı ki bir çox insanlar biz qeyd etdik, dolanışığı sadəcə buradandır. Yəni onların təminatı yalnız bu mənbədən formalaşır. Bu olmadığı təqdirdə təbii düşünürəm. İndi bu bəs necə olacaqdır? Yaxşı, deyək ki, bir il sonra məlum oldu ki, bu təyin olunubdur dekabr ayına. Bir il sonra məlum oldu ki, bu adam həqiqətən də əlildir və ona əlilliyi də düzgün təyin olunubdur. Onda bir təzminat mexanizmi də var mı? Yəni söhbət o əvvəlki aylara, yəni məsələ deyil ondan ibarətdir. Yəni bu kimi hallarda yəni ən azından təzminat mexanizmi olmalıdır. Yəni insanlar üçün düzdür, ümumiyyətlə götürəndə arzu olunan deyil heç bir halda. Yəni bir neçə ay vətəndaşı, haqlı olan vətəndaşı, söhbət burada qanunsuz yolla əlillik vəsiqəsi almış şəxslərdən getmir. Qanuni yolla əlillik vəsiqəsi almış şəxslərdən gedir ki, onlar da bugün bu prosesin qurbanına çevrilməkdədirlər çox sürətlə. Yəni statistika da onu deməyə əsas verir. Əslində burada bir tərəfdən açıqlayırlar 90 minə yaxın insan hansısa formada yəni əlilliyi düzgün olmadığı müəyyən edilibdir. Biz rəqəmlərə baxanda görünür ki, əlilliyə görə pensiya alanların sayında cəmi 6000 azalma vardır. Yəni bu 90 min necə, harada əks olunur, özünü göstərir və yaxud da ki, rəsmi rəqəmlərə görə, indi rəqəmlər nə dərəcədə reallığa əks elətdirir, amma mən bugünə qədər düşünürdüm ki, bu kimi rəqəmlər düzgün rəqəmlərdir, çünki bunun hesablanması metodologiyası çox asandır, verilmiş uçot əsasında bu rəqəmlər açıqlanır. O baxımdan da bu rəqəmləri əvvəl, yəni bugünə qədər etibar edirdim. Belə ki, 2018-ci ildə pensiya və sosial müavinət alan şəxs, əlillərin sayı 625 min nəfər olub. 2020-ci ildə müvafiq göstərici 633 min nəfər olubdur. Yəni, burada 8 min artım vardır. Yəni, çox maraqlıdır. Bəs bu, burada nə ziddiyyət yaranır? Yəni, bu təzadlara da aydınlıq gətirməlidir aidiyyatı qurumlar ki, bu necə baş verir? Əgər biz ilkin əlilliyin təyin edilməsinə baxmış olsaq, görərik ki, burada da o qədər böyük rəqəmlər yoxdur. Yəni, burada 18 yaşa qədər çatmamışa qədər 9200 nəfər olubdur. 18 yaşdan yuxarıda 5000 nəfər olubdur. Yəni bu deyək ki, onu kompensasiya edəcək 90 mini kompensasiya edəcək bir göstərici deyil və hətta artıma gətirib çıxaracaq bir göstərici deyil. Azərbaycan hər 100 min nəfərə düşən əlilliyi olan şəxslərin sayına görə MDB ölkələri arasında lider idi. Ölkədə əlilliyi olan şəxslərin sayı 600 mini ötmüşdü. İqtisadçılar deyir ki, müharibə yox, əlillik yaradacaq kütləvi durum yox və bu çox şübhəli görünürdü. Amma Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi saxta əlilliklə mübarizədə həqiqi əlilliyi olan şəxsləri problemlə üz-üzə qoymamalıdır. Pensiyası kəsilənlər işsizlik müavinəti üçün müraciət edə bilərlər, amma işsiz kimi qeydiyyatdan keçmək prosedurları da olduqca çətindir. İqtisadçılar hesab edir ki, pensiya yaşının artırılması, prosedurların hədsiz çətinləşdirilməsi, araşdırma dövrünün uzanması insanların pensiya almaq hüququnun kobud pozulmasıdır. Hələlik.